Hayşerim keçin. Oturacaklarda oturanlar çok hayşerim keçin. Cemaattan bir yerde hayşerim keçin. Oturacakta oturanlar hayşerim cemaate karışın. Hayşerim buyurun. Hayşerim keçin, sol tarafa geçin, sol tarafa geçin. Hayşerim. Çok sağ olun, çok sağ olun. Bugün de birbirin sözünü eşitirik. El əsr həmrəlik budur. Sağ olun. Allah hamızın köməyi olsun. Ya Qarabağ, ya ölüm! Qarabağ, ya Qarabağ, ya ölüm! Qarabağ, ya ölüm! Qarabağ, ya ölüm! Qarabağ bizimdir, bizim olacaq! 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 Qarabağ! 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 Qarabağ!
Hürmetli miting iştirakçıları, analar ve bacılar, hanımlar ve beyler, Karabağ Komitesi'nin bu güne düzenlediği bu mitingde sizleri salamlayarak mitingi Azerbaycan Respublikası'nın devlet himniyle açık ilan edirəm. Azerbaycan, Azerbaycan, ey kahraman evladım, şanlı vatanı, senden ötürü can vermeye cümle hazırız, senden ötürü kan tökmeye cümle kadiriz. Üç renkli bayrağınla mesut yaşa. Torpaqlarımız uğrunda, vətən uğrunda, bayraq uğrunda, dövlət uğrunda şəhidlərimizi, şəhidlərin babası Hüseyin başda olmaqla azadlıq mücahidlərinin hamısını, bütün şəhidlərimizi saygı duruşu ilə və Allah kəlamı ilə yad etmək üçün söz verilir Hacı Vidadiyə. Bismillahirrahmanirrahim. Kərbəla şəhidlərini, Qarabağ şəhidlərini, Qarabağ yolunda Qarabağ həsrəti ilə dünyasını dəyişən şəhidlərimizi, cəmi dünyasını dəyişən şəhidlərimizi yad edir. Salavat zikr eləyək. Allahümme salli ala Muhammed və ali Muhammed. Allahümme əhbir lil-müminin vəl-müminat vəl-müslimin vəl-müminat
تسليمات الأحياء منهم والأموات وإلى روح المرحومين المحفورين المبرورين المعلومين وبحق سورة الفاتحة. بسم الله. بسم الله الرحمن الرحيم. الله جم شهيدلرمزا قنلا رحمت الاسين. Allah'ın birey o izzeti celalı xatirine, öz birliği xalifliği xatirine bize o birliği, o gücü versin. Gezer tezliyle Qarabağımızı azad edeyek. Allah'ın birey o izzeti celalı xatirine, öz birliği xalifliği xatirine. Cəmi şehitlerimize qanqa rəhmət eləsin, cəmi qazilerimize kömək olsun, cəmi xalqımıza kömək olsun, tezliyle torpaqlarımızı azad edeyek. Allah o günleri bizlere nəsib eləsin. Ölenlerimizin de ruhu şad olsun. Sağ olun. Bizim yaşımız çatan, yaddaşımızda olan bu mitingde iştirak edenlerin hatırladığı ilk şehitlerimiz Qarabağ uğrunda oldu. Ali oldu, Bəxtiyar oldu, 20 Yanvar şehitleri oldu. Şehitler hakkında Allah şehitlere ölü demeyin deyir. Onlar diridirlər. Her zaman vardılar. Allah katında ruzilənirlər. Bizim şehitlerimiz torpaq uğrunda oldu. Bizim şehitlerimiz şehitler ölmez, vətən bölünməz. Bizim şehitlerimiz torpağımız uğrunda şehit oldular. Bu torpağları Rusya bizden işgal eledi. Ermeniye verdi. Bugün de bir siyaset yürüdür ki yine de kiminse könlüne güneşin şimaldan doğmağı düşür. Yine de kimlerse hansısa hava altındadılar. Bugün düzenlediğimiz bu mitingde İlk söz Qarabağ Komitəsinin üzvü, Qarabağ Azadlıq Təşkilatının sədri Aşif bəy Nağıya verilir. Sağ olun. Əziz həmvətənlər, əziz Qarabağ sevərlər, Qarabağ mücahidləri, əziz yurdundan, evindən didərgin düşmüş soydaşlarımız, biz bu günləri bura Qarabağın işğaldan azad olunması üçün vahid iradə nümayiş etdirmək üçün yığışmışıq. Çox sağ olun, bu günləri bir yerdəyik. Bu bizim çox böyük qələbəmizdir. Qarabağ Komitəsi bir müddət əvvəl yarandı. Biz Qarabağ Komitəsinə yeni Qarabağ həyatı kimi baxırıq. Torpaqlarımızın işğalda altında qalmasından həddindən artıq çox vaxt keçirdi. Bizim artıq gözləməyə yerimiz yoxdur. Bütün xalq ayağa qalmalıdır və Qarabağın azadlığını tələb etməlidir. Qarabağ Komitəsində Azərbaycanın tanınmış sağlam siyasi qüvvələri, ictimai təşkilatlar, Qarabağ döyüşçüləri birləşibdi və bu birliyin ətrafında bütün Azərbaycanın bir araya gəlməsini istəyirik. Bizim məqsədimiz ondan ibarətdir. Biz bu günləri ilk dəfə izdiham qarşısında, sizin qarşınızda öz məqsədimizi açıqlayırıq. Bizim məqsədimiz Qarabağın işğaldan azad olunması tələbini bir mənalı şəkildə sərt şəkildə gündəmə gətirmək və həmin tələbin daim gündəmdə qalmasına nail olmaqdır. Bu günləri siz bizə bu mandatı verəcəksiniz, bu haqqı verəcəksiniz. Sizlə bir yerdə biz Qarabağın azadlığı tələbini gündəmə gətiririk və fasiləsiz olaraq
gündemde saklayırız. Bizim məqsədimiz miting keçirmek değil. Miting bizim öz məqsədimize, torpaqlarımızın işğaldan azad olunmasına aparan yolda bir vasitədir. Mitinglerimiz de olacaktı, yürüyüşlerimiz de olacaktı, diğer təsirli vasitelerimiz de olacaktı. Sizle bir yerde bizim diğer məqsədimiz Qarabağın işğaldan azad olunması için xalqın, cəmiyyətin en müxtəlif təbəqələrinin fəallığının en yüksek həddə çatdırılmasıdır. Bu da sizden asılıdır. Eğer biz torpaqlarımızın azadlığını tələb etməsək, ayağa qalmasaq, torpaqların işğaldan azad olunması mümkün olmayacaqdır. Bizim bir hədəfimiz Azərbaycan hakimiyyətidir. Azərbaycan hakimiyyəti torpaqlarımızın işğaldan azad olunması üçün qərarını verməli, sərt, radikal, kəskin addımlar atmalıdır. Bu savaş ola bilər, bu müharibə ola bilər. Hakimiyyət seçsin. Torpaqlarımızın işğaldan azad olunması üçün hakimiyyətin atacağı istənilən addım bizim tərəfimizdən, cəmiyyət tərəfindən, xalq tərəfindən müdafiə olunacaqdır. Bizim məqsədimiz Qarabağın azadlığıdır. Başqa heç bir məqsədimiz yoxdur, ola da bilməz.